coşan arzular. Ne güzeldir, ne güzeldir vatanım. Ne güzeldir, ne güzeldir vatanım. Ne güzeldir, bir cennettir vatanım. Ömrümün bir anı geçmez vatansız. Gəlin vətən yolunda şəhid olan oğullarımızın ruhunu bir dəqiqəlik sükutla yad edək. Allah şəhidlərimizə rəhmət eləsin. Amin. Prezidentin ilk fərmanı dekabrın 2-sində verilmişdir. Sərəncama əsasən Zəfər günü hər il Noyabrın 10-da keçirilməli idi. Lakin Noyabrın 10-u Türkiyədə Mustafa Kemal Atatürk'ün anım günü olduğunu nəzərə alaraq Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyə Zəfər günü tarixinin dəyişdirilməsi qərarı da qərar qəbul etmişdir. Şuşa şəhərinin və onun işğaldan azad edilmə tarixinin əhəmiyyətini nəzərə alaraq Zəfər günü hər il noyabrın 8-də təntənəli şəkildə qeyd edilməsinə qərarı alınmışdır.
bu həsrət bir gün bitəcək. Qarabağ düşməndən azad olundu. Azərbaycan zəfər günü mübarək. Bilsinlər şəhidlər, bilsin qazilər. Tökülən o qanlar olmadığı hədər. 44 gündə gəldi bu böyük zəfər. Qarabağ bizimdir, hamı biləcək. Azərbaycan zəfər günü mübarək. Bax xalqının müzəffər sərkərdəsi, qılıncdan itidir onun kəlməsi, bəs eyləyər bir kəlmə deməsi, dəmir yumruq yenidən birləşəcək, Azərbaycan zəfər günü mübarək. Qanla tarix yazdı şəhərşanlı ordumuz, zəfərlə taclandı milli ruhumuz, özünə qayıtdı cənnət yurdumuz, artıq Qarabağım çiçəkələcək, Azərbaycan zəfər günü mübarək. Dastan yazdım hər zabitin əskərin, dağıtdım düşmənin, bostun səngərin. Qarşımda diz çökdü məğlub düşmənin, hər zaman qarşımda titrəsəcək. Azərbaycan, zəfər günü mübarək. Zəngilan bizimdir, Laşın bizimdir, Kəlbəcər, Füzuli, Ağdam bizimdir, Xankəndi, Xocalı, Şuşa bizimdir. Düşmən bir də yoxsun da görəcək. Azərbaycan, zəfər günü mübarək. Şuşanın dağları, başı dumanlı, qırmızı qorxdalı. Ay Allah, görsən bu uşaq harada qaldı. Telefon zəngi çalar kimi qaçıb getdi. Ana, ay ana. Hay canay oğul, telefonundan sənə fikirləşirdim ki, gəlib çıxmadın. Müharibə vaxtlar, 30 ildir düşmən taxtağı altında qalan torpaqlarımızı azad etməyin zamanı gəlir. Yoldaşlarımın hamısı gedir. Mən qala bilmərəm. İcazə ver, mən gedim. Get, ay oğul, get. Vətən dardadır. Vətənin sizə ehtiyacı var. Allahın nəzəri üzərinizdə olsun. Allah bütün əsgərlərimizi qorusun. Allahım, sən mənim batıq yerlərimi geri çevirmə. Sən oğullarımıza güc, qüvvət ver. Anaları gözyaşlı qoyma. Oğullarımızı cəsax salınat geri qaytar. Amin. Girin, qapı açıqdır. Gimnastikala, gimnastikala, gözü saydım, müharibə qurtarıb deyirlər. Təsliyimizi rahatsın, bəlkə bir məlumat verərlər. Bugün böyük Rusiyə deyə bilərik ki, Füzuli bizim, Cəbrayil bizimdir, Zəngilan bizimdir, Qumadlı bizimdir, Ağdam bizimdir, Laçin bizimdir, Kəlbəcər bizimdir, Şuşa bizimdir, Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Eşk olsun Azərbaycan xalqına, yaşasın Azərbaycan! Ana, mən gəldim, qələbə bizimdir. Anam sizə qırban, ay oğlu. Şükür Allah, şükür bu günümüzə. Oğlumu mənə sağ salmaq geri qaytardın. Həsrətində olduğumuz torpaqları bizə yenidən qovuşdurdun. Thank you.
Çekilin o ormanlarından ey halkı düşman. Ben şeytanın gülüne güle dönen milletem. Dünyanın üstüme dalgınca yeter. Dünyanın derdine dönen milletem.